sağlam bədəndə sağlam ruh olar deyiblər. Həyatınızı sağlam yaşamaq üçün onu sevə-sevə yaşayın. Harda olursunuz olun, tək ki canınız sağ olsun. Hətta 5 gün saat 13:30-da Xədicə Sənan qızının təqdimatında Grand Hospitalın təşkilatı dəstəyi ilə sağlam yaşamaq sizinlədir. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Sağlam yaşamaq istəyirsinizsə, bizim proqramımızı mütləq izləyin. Yaxın bir saat ərzində ünsiyyətimiz davam olunacaq. Studiya aparıcınız Xədicə Sənan qızı. Endokrinoloq Aytən Babaxanova sağlam yaşamağın qonağı olacaq. Diqqətli olun ki, mövzumuzu qaçırmayasınız. Şəkərli diabetdən əziyyət çəkən xəstələr. Mövzumuzu sizə həsr etmişik. Şəkərli diabet və onun profilaktikası. Beləliklə, canlı bağlantımız da olacaq. Odur ki, zənglərinizi gözləyirik. Belə, diqqətiniz bizdə olsun ki, bugün danışdıqlarımızdan siz də xəbərdar olasınız və suallarınız olarsa canlı ünsiyyətimizdə olacaq 404-11-79. Belə, xoş gəldiniz dəyərli izləyicilərimiz. Unutmayın ki, bugün həftənin cümə günüdür. Bu həftəlik yekun proqramımızdır və verilişimizin sonuna yaxın sual-cavab rubrikamız olacaq. Həftə ərzində bizə ünvanlandığınız ən maraqlı sualları ünvanlı şəkildə Grand Hospitalda çalışan dəyərli həkimlərimizə ünvanladıq. Onlar da video görüntü ilə sizin suallarınızı cavablandırdı. Diqqətli olun, bəlkə də məhz bugün sizin sualınız səslənəcək. Və irəliyən dəqiqələrdə əlbəttə ki, check-up barədə də sizin nəzərinizə məlumatı çatdıracaq. Amma indi isə təşəkkürlərim olacaq təşkilatı dəstəyinə görə Grand Hospitala. Bizi diqqətlə izləyin ki, Grand Hospitalda aparılan check-up barəsində məlumatınız belə deyək də, bol olsun, geniş olsun. Və onu da qeyd edim ki, ürəyindən şikayəti olanlar, dəyərli izləyicilərimiz, nəzərinizə çatdıraq ki, həftə sonuna qədər ürəyimizin dostu Rasim Məhərrəmovun da konsultasiyasına endirim var. Daha ətraflı 11-17-yə zəng edərkən məlumatı əldə edə bilərsiniz. İndi isə check-up paketləri ilə bərabər tanış olaq. Xəbər verdiyimiz kimi, Grand Hospitalda tez-tez müxtəlif endirimli check-up paketləri keçirilir. Bu dəfə isə check-up paketləri endirimli qiymətlərlə may ayının 13-nə qədər sizin xidmətinizdədir. Uroginekoloji və proktoloji check-up paketi. Paketə daxildir ümumi cərrahın müayinəsi, ultrasəs müayinəsi, anaskopla müayinə, toplam 90 AZN. Endirimli qiymətlə isə artıq 28 AZN. Qaynar xəttləri 11-17-dir. Geniş məlumatı əldə etmək üçün zəng edə bilərsiniz. Şəkərli diabet və onun ağırlaşmaları da bugünkü başlıca mövzumuz. Odur ki, diqqətiniz bizdə olsun. 404-11-79 sayılı telefon nömrəsi ilə bizimlə əlaqə saxlaya bilərsiniz. Və mən artıq zamanı uzatmadan dəyərli qonağımı dəvət etmək istəyirəm. Tibb üzrə fəlsəfə doktoru, Harvard Universitetində təkmilləşmə dərəcəsi almış ali dərəcəli həkim, endokrinoloq Aytən Babaxanovadır. Buyursun, gəlsin. Hər vaxtınız xeyir. Salam, necə salam, salam. Tam, xoş gördük. Yenidən sağ olun. Buyurun, zəhmət olmasa. Əlləşin, yerinizi rahatlayın. Anonsları təqdim etdik izləyicilərimizə. Bir də sizin dilinizdən eşitək ki, biz bugün daha ətraflı nələrdən danışacağıq. Xədicə xanım, bugünkü mövzumuz anonslarda da qeyd elədim. İstəyirəm şəkərli diabet, onun ağırlaşmaları haqqında bugün dolğun çalışdığımız qədər geniş bir məlumat verək ki, bu ağırlaşmaları biz görməyək. Səmimi. Və onu da söyləyim ki, məhz Aytən xanım şəkərli diabet xəstəliyindən əziyyət çəkənlərə də xüsusi bir jestlə belə deyək də, yanaşır. May ayının 15-nə qədər sizin üçün qəbul ödənişsiz olacaq. Bu məlumatı tez-tez söyləyəcəm ki, hər kəs yararlana bilsin. Belə, şəkərli diabet və onun ağırlaşmaları. Hər halda bu problemlə yaşayan insanlar artıq bilir ki, bu problem var və həkimin göstərişi ilə belə deyək də, həyatlarını davam etdirir. Bəs bu problemdən bir xəbər olan insanlar, hansı simptomlar ola bilərmi ki, onlarda şübhə yaransın və endokrinoloqa müraciət etsinlər?
Xədicə xanım, sualınıza görə təşəkkür edirəm. Birinci mövzu onunla başlayam ki, şəkərli diabet haqqında kifayət qədər danışılır. Demək olar ki, elə bir veriliş yoxdur ki, onu biz vurgulamırıq. Amma danışdığımız qədər də, nə qədər də danışsaq, o qədər də azdır. Çünki biz çalışmalıyıq ki, bu cür ağırlaşmaların, bu cür belə deyək, çətinlikləri görməyək. Və bizim işimiz nədən ibarətdir? Marifləndirmə. Əlbəttə. Marifləndirmə də, yəni televiziya, radio və s. Ona görə də öz təşəkkürümüzü təbii ki, bildiririk. Şəkərli diabet bir statistika, bir nəzərə salaq. Hal-hazırda dünya üzrə 365 milyon ortalama olaraq xəstən var və 2040-cı ilə qədər artıq bu xəstələrin sayının yarım milyarda qədər artması nəzərdə tutulur. Bizim Azərbaycanda olan statistika, yəni hər bir mənbəbdə müxtəlif statistika var, yəni ortalama bir orta çıxardığımız statistika hardasa Azərbaycanda 200 minə yaxın şəkərli diabet xəstəsi var. O da ki, şəkərli diabet elədir. Elədir ki, hər bir kəs, belə deyək, dispanser uçotundan keçməz. Hər bir kəs, yəni kifayət qədər, bəli, yəni bizim bu, belə deyək, dispanser uçotundan keçən xəstələrin statistikasıdır. Nə qədər keçməyənləri də var. Amma biz keçməyənləri görmürük ki, yəni bir oturub hesablasaq, bəlkə də bir 300 minə gəlib çatar. Çünki şəxsən mən bir endokrinolog kimi kifayət qədər xəstə qəbul edirəm və demək olar bir 40%, 50% uçotundan keçməyib. Yəni, çalışdığım qədər yönəldirəm, demək istəyirəm ki, bu bizim əlimizə gələn bir mənbədir. Şəkərli diabetin iki növü var, birinci, ikinci tip. Birinci tip, belə deyək, cavanlarda olan şəkərli diabetdir və hardasa, məsələn, 90%-ə qədər, yəni ikinci tip orta yaşlı insanlardır, yaşlarda rast gəlinir və demək olar ki, 90-95% ikinci tipə düşür, amma 7-15%-ə qədər birinci tip olar, yəni uşaqlarda. Bunun faizinin nisbətən, ikinci tipə nisbətən az olmasına baxmayaraq, 7-15% da az bir göstəricidir. Şəxsən Azərbaycan üzrə statistik alınmış bir məlumat var sonuncu, hardasa bəzi mənbələrdə 1000, bəzilərində isə 1500-ə qədər uşaq qeydiyyatdadır. Şəkərli diabetin simptomları belə bir məşhur bir triada var, belə biz deyirik, polidipsiya, xəstə çoxlu su içər, poliuriya, xəstə tez-tez sidiyə gedər, xəstədə sürəkli olaraq arıqlama baş verir, məsələn, kifayət qədər olub, arıqlayıb, səbəb yoxdur. Axtarıq, bir şəkər tapırıq və yaxud da ki, son vaxtlarda xəstədə qaşıntı hissi var. Yəni, nədəndir, belə deyək, hansı bir səbəbdən tapılmır, qaşıma var. Bəzilərində ola bilər ki, yararı geç sağalır, bəzən ola bilər, amma bu simptomlar belə deyək, bir simvolikdir. Xədicə xanım, yəni institut oxuduğumuz dönəmdə belə bir simptomları biz əlimizə bir bayraq kimi götürmüşdük. Sadəcə biz o etapları keçmişik və həyatda görürük ki, bir klinik həkim kimi, eyni zamanda bir tədqiqatçı kimi görürük ki, bəzən bu simptomlar rastlaşmaya bilər. Doğrudur. Baxırsan ki, ağızda quruluq yox, yanğı yox, bir əməliyyata gedən bir xəstədə şəkər yoxlanıbdır, 250-300. Təsadüfən. Yəni, o hallarımız da çox olur, yəni, amma bu klassik simptomlardır da, ağızda quruluq, tez-tez sidiyə getmə, çoxlu su içmə və sürətli arıqlama. Bir də evdə, əgər bu problem varsa yaxın qohumlarda, o düşüncələ bəlkə də gedib müayinə etdirib də ümumiyyətlə, irsi faktor deyilən bir faktor var. Təbii ki, əgər, amma son vaxtlar bir irsiyyətə aid olmayan xəstələr də rastımıza çıxır. Amma irsi faktor olan yerdə təbii ki, bir şəkəri müayinə etməmizə dəyər. Bəli. Dəyərli izləyicilərimiz, bizimlə əlaqə saxlaya bilərsiniz. 404-11-79-dur bizim əlaqə nömrəmiz. Çox dəyərli bir qonağım var. Hər zaman, belə deyək də, ələ düşməz bu məqamlar. Odur ki, bizimlə əlaqə saxlayın. Suallarınız varsa, şikayətləriniz varsa, buyurub zəng edə bilərsiniz. Mən bir daha sizə qonağımı təqdim etmək istəyirəm. Tibb üzrə fəlsəfə doktoru. Harvard Universitetində təkmilləşmə dərəcəsi almış ali dərəcəli həkim endokrinoloq Aytən Babaxanovadır və sırf şəkərli diabet xəstələri üçün də belə bir jest edib, may ayının 15-nə qədər sizin üçün qəbul ödənişsizdir. Buyurub gələ bilərsiniz, sağlam yaşamaq üçün əlbəttə ki, ilk növbədə sağlamlığımızı qorumalıyıq, bəzən olur belə hallar. Belə, söhbətimizi davam etdirək. Hər halda biz bilirik ki, bütün dünyada bu problemdən əziyyət çəkən kifayət qədər insanlar bəli, var. Bəli, hətta biraz bəli, öncə də qeyd etdiniz. Bəli. Hansı digər orqanları sıradan çıxardır bu problem? Xədicə xanım, məsələn, bir belə deyək də, mən həmişə bir endokrinolog kimi, mənim bir sözüm odur ki,
Mən şəkərin çox yüksək qalxmasından qorxmaram. Onu bir müəyyən bir yolla tənzimləyirik Allahın köməkli ilə. Amma şəkərli diabet fəsad verdisə, artıq biz əlimizi, ayağımızı çəkirik qırağa. Yəni ki, fəsad verdisə, yəni biz həkimlərin edə biləcəyi, içində də özüm olmaq şərti ilə, dünyanın harasına gedəsi olsa istər, yəni Amerika olsun, çünki mən orada da ixtisaslaşmışam, yəni bilirsiniz. Doğrudur. Harada olur olsun, həkimlərin, dünya həkimlərin edə biləcəyi bir səviyyə var. Səviyyə hansı səviyyədir? Yüngül və orta ağır başlanğıca qədər. Müəyyən mərhələni keçdik, artıq biz aciz oluruq. Artıq görmə siniri, belə deyək, şəkər vurub gözdə görmə siniri zədələyərsə, artıq biz onu necə qaytara bilərik? Əgər xəstədə ayaqda qangren artıq bir çürümə səviyyəsindədirsə, biz nə edə bilərik? Və siz təsəvvür edin, Xacı xanım, məsələn, bugün də bir başıma bir ahvalat, xəstələrdir, yəni gəlirlər, bir ümid kimi, belə deyək də, yəni hərdən gəlib axtarırlar, məsələn, bir xəstə gəldi ki, nə yolla olsun, biz bunu qaytarmağa hazırıq. İstər maddə olsun, əlbəttə. Yəni gücümüz də var. Yəni, hər bir, mən düzdür, belə halda biraz özüm də narahat olum. Mən təbiətən optimist bir insanam və çalışdığım qədər bir yol tapıram. Səmimi, yəni ki, çalışıram, yəni hər bir yola əl atıram. İstər burada olsun, istər belə deyək, ölkə xaric olsun. Çalışdığım qədər mən ona yol tapıram. Amma elə bir hal olur ki, biz o halda əlimizi çəkirik bir qırağa. Amma deməli, mən bunu doğru mu anladım? Bəli. Şəkərin göstəricisi, yəni yüksək olsa belə, bəzən digər orqanlara toxunmaya bilər, eləmi? Yəni, əsas deyək, o rəqəmlərin yüksək olması yox, deyil. Yox, əslinə qalsa, şəkərin, belə deyək, kəskin və sonraki xroniki ağırlaşma deyilən bir hal var. Şəkərin kəskin ağırlaşması nədir? Şəkər qalxması, hiperqlikemiya, şəkər düşməsi, hipoqlikemiyadır. Əgər müqayisə eləsə şəkər yüksəlməsi və şəkər aşağı düşməsi, şəxsən biz endokrinoloqlar şəkər aşağı düşməsindən daha çox qorxuruq. Mən hərdən deyirəm ki, bir dəfə şəkər düşməsi Allah eləməsin. Bir ölmə bərabər bir haldır. Yəni, orada olan dəyişikliklər belə bir halın müqayisə olunar. Bir dəfə şəkər düşmə iki dəfə yüksək, iki həftəli yüksək şəkərə bərabərdir. Aha. Yəni, şəkəri düşmələr çox ehtiyatla, belə deyək, bir zərgərli işi olmalıdır. Mən bir xəstəyə də deyirəm ki, təyyarəyə minmişsiniz yəqin, düzdürmü? O yumşaq eniş deyilən Doğru. bir hal var. Yavaş-yavaş enər, şəkər düşməsi də yavaş-yavaş olur. Şəkər bir günə, iki günə düşülməz. Mən xəstələrə deyirəm, hərdən deyirəm ki, bir günə də salaram. Mən stasionar həkimiyəm, ömür boyu da işləmişəm. Yəni, əlimizdədir. Amma yavaş-yavaş, aramla, izlə-izlə, həftə ilə, 10 gün. Hərdən xəstəyə deyirəm ki, endokrinoloq bu olmalıdır. Məsələn, mənim bir telefonum həqiqətən açıqdır. Yəni, səmimi deyim, siz yəqin olduğunuz xəstəxanada mütəmadi zənglər, mütəmadi nəyə görə? Çünki biz əgər xəstəni götürürüksə boynumuza və onu axıracan izləmək, belə deyək, öhdəmizə olur. Bəli. Və mən ki, bir təbiətən, bir dediyim ki, bir optimist və bir hər bir bir tədqiqatçıyam, bir aliməm və nəsə bir yol axtarıram. Bu Əlbəttə. Uşaqlıqdan məndə bu bir xasiyyət olubdur. İndiyə kimi davam eləyir. Və mən xəstəyə deyirəm, mənə zəngi görə narahat olma. Xəstələr özləri deyir ki, bəs xəstəniz var. Amma bunu hər həkim də etiraf yox, mən səmimi, həmişə deyirəm ki, yəni narahat olma. Ən azı indiki media elədir ki, WhatsApp o deyilən digəri, o Instagram şəbəkəsi. Yəni, hətta olur ki, məsələn, telefon götürmənin halda orada mütləq yazılır, mən ona cavab verirəm. Çünki bizim başqa yolumuz yoxdur. Biz şəkəri malcə yazdım, getdin və düzəldin. Desəm, yalan olacaq. Bir izləyicimiz biraz öncə zəng etmişdi studiyamıza. Söyləyir ki, şəkəri çox yüksəkdir. Aha. Artıq insulini bəli. Vurmaq məcburiyyətindədir. Hı. Son 3-4 gün ərzində isə şəkəri 400-dən aşağı enmir. Hı. Və gün ərzində 3 dəfə insulindən istifadə edir. Sizin fikrinizi bilmək istəyir. Əslində qalsa, olur ki, mənə rayonlardan zəng vururlar. Bəs şəkərim budur, nə inim, nə atım, nə içim. Şəkərin qalxma səbəbləri var. Təkcə şəkəri qidaya bağlamaq düzgün olmazdır. Aha. Bir stres faktoru olarsa, bir əsəb, şəkər qalxacaq. Bir ağrıyan bir, bəzən deyirəm xəstə, bir ağrıyan yerin varmı? Bir ağrıyan bir yer olarsa, şəkər qalxar. Bir iltihab prosesi varsa, şəkər qalxar. Mən o xəstəni nə etməliyəm, biraz düzgün olmazdır burada nəsə demək. İlkin növbədə baxmaq lazımdır, niyə şəkər qalxır. Onu biz araşdırırıq. Şəkərin qalxma səbəbi tapandan sonra biz ona uyğun müalicə adekvat, tam da doğru düzgün müalicə təyin edirik. Tamamilə doğrudur. Və xüsusilə də belə deyək də şəkərli diabet xəstələri sizin üçün müayinə 15-nə qədər
qəbul ödənişsizdir, odur ki, rahatlıqla gələ bilərsiniz. Çox gözəl bir həkimimiz var, həqiqətən də savadlı, çox məsuliyyətli və öz işini sevən bir xanımdır. Bugün biz şəkərli diabet və onun ağırlaşmalarından danışırıq. Belə, bəzən biz deyirik ki, irsi olaraq ötürülür, deyilmi? Belə deyək də, müəyyən xəstəliklər. Çox maraqlıdır ki, yeni doğulan uşaqlarda həmən sanki şəkərli diabet aşkar olunmur, illər sonradan üzə çıxır. Bəzən uşaqlarda da olur, 3 ay. Tam yeni doğulandan sonra. Bəli. O uşaqlarda dediyimiz şəkər birinci tipdir. Birinci tip nə deməkdir? Hər iki halda biz şəkərli diabet deyirik, amma uşaqlarda olan şəkər böyüklərdə olan şəkərdən deyil. Mən onu həmişə deyirəm ki, deyir, şəkər baxmayaraq ki, eyni halda şəkər qanda yüksəlir, bunlar tamamilə fərqli-fərqli hallardır. Birinci tip şəkərli diabet uşaqlarda dediyimiz insulin aslı, yəni bədəndə insulin çatmamazlığı nəticəsində yaranan bir şəkərdir. Və onun hansı səbəbdən əmələ gəldi, biz deyə bilmirik. Müxtəlif mülahizələr var da, belə deyək, etiologiyası. Məsələn, müəyyən qrup deyir ki, qalxma səbəbi odur ki, tutalım ki, bir autoimmun sistem deyilən bir şey var. Məsələn, bədənimizdə bizim bu insulin ifrazı mədəaltı vəzimizdə hüceyrədən ifraz olunur, beta hüceyrəsindən. Biz, belə bir insanlarda immun sistem nədir? Biz hərdən deyirik ki, immunitetimizi gücləndirək, bir ondan da başlayaq. Yəni, ona ataq xüsusi dərmanlar, mən heç vaxt tərəfdarı olmuram. İmmunitetin güclənməyin bir yolu var, düzgün hərəkət, düzgün qidalanma nəyə görə? Bəzən ifrat dərəcədə həddən artıq immun cavab insanın özünü məhv eləyir. Doğrudur. Yəni ki, biz stimullaşdırır. Orada xüsusi hüceyrələr var. Mən, bəlkə də hansı yatmış olan hüceyrələri oyatmış olur. Təsəvvür eləyin, məsələn, mən deyirəm ki, bir mikroskop altında biz baxsaq, mən institut dönəmi ərəfəsində baxırdıq, bir oturub o hüceyrələrə baxsaq, Xədicə xanım, yəni səmimi bu bir elmdən bir kənardır, bir müharibə bölgəsi, haradan izləmişəm, təbii həyatda görməmişəm, bir filmlərdə izlədiyimiz bir səhnələr var. Öndə, məsələn, müəyyən artilleriya deyirik də, necə Azərbaycan gedir, əskərlər, müəyyən tanklar, nəsə dayanar. Bizim bədənimizin immun sistemi eyni ilə elədir, səmimi sizə deyim. Yəni, əskərdən tutmuş, palkov, çox maraqlı bir qurulubdur. Yəni, bir oturub o immun sistemi... Hər zaman yəni, döyüş. Bəli, hər zaman, elə bilin ki, bizim içimizdə bizim əskərlərimiz, generallarımız, bizim palkovniklarımız içərdədir. Yəni, bizim immun sistem nədir? Bizim müdafiəmiz. Yəni, bizi qoruya biləcək müdafiə. Doğru. Yəni, əskərlər, belə deyək də, bir olur dilindən anlatacaq səviyyədə. Onu qorumağın bir yolu var. O nə vaxt yaxşı olar? Düzgün hərəkət, düzgün qidalama, çalışdığımız qədər streslərdən uzaq. Yəni, məsələn, uşaqlarda əmələ gəlmə deyilir ki, bu hüceyrələr, bizim bu immunitetimiz həddən artıq reaksiya verir. O qədər reaksiya verir ki, artıq biz kənarı öldürmürük, özümüz özümüzü məhv edirik. Aha. Yəni, həddən artıq immun sistemi də gücləndirmək. Mən hərdən deyirəm, bu da yaxşı bir şeydir. O xüsusi immunitet üçün dərmanların qəbulu, dünyada bu qəbul olunmur. Hər halda bunu həkim nəzarəti altında etməsi daha doğru, düzgün olar. Çünki elə bir xəstəliklər var ki, orada qətiyyən qadağandır immun sistemi yüksəltmək. Oyatmaq, bəli. İmmun sistemi oyatmaq. Məsələn, uşaqlarda nə olur? Məsələn, çox vaxt deyir ki, adi bir qripdən biz qripə dırnaq arası baxırıq. Amma mən sizə inandırım, qripdən sonra şəkərli diabet meydana çıxan uşaqlar olubdur. Qrip keçiribdir. Qrip elə bir yüngül də bir haldır. Tamam, razıyam. Və amma əslində, bəzən yüngül soyuq dəyməyə də biz qrip deyirik. Bəli, yüngül soyuq dəyməlidir. Ümumiyyətlə, qrip virusdur. Yəni, soyuq dəymə tamam fərqli bir hal. Qrip də tamam bir fərqlidir, viruslu bir haldır. Və qripdən sonra bu mədəaltı vəzi hüceyrəsi zədələnib uşaqlarda, nəinki qrip, bir infeksiyadan sonra olub. Bax, bunu keçirdi və ondan sonra belə bir şey, ağzında, bilmirlər, uşaqlardır da, yəni nə bilsinlər, bir başladı ağzı qurulmaz, çoxlu su içmə, heç nə qızdırırdı, ondan sonra belə bir hal əmələ gəldi. Bax, belə bir şey. Aha, indi hal-hazırda studiyamıza yenə də zəng oldu, amma nədənsə canlı efirə qoşulmaq istəmirlər. Xalidə xanımın 55 yaşı var. Deyir ki, qalxana bənzər vəzimdə bir problem var, tənbəlləşmə gedir məndə. Aha. Şəkər isə 5,5, 5,9-dur. Soruşur ki, bunu şəkər xəstəliyinə aid etmək olarmı? 3,3, 5,5-ə qədər normativ
baxmaq lazımdır. Bir dəfə ilə biz qərar araşdıra bilmirik, amma yuxarı həddindədir də. Yəni ümumiyyətlə şəkərin diaqnozu bir dəfə ilə qoyulmaz. Ən azı bir 3 dəfə təkrarı ölçülməlidir və xüsusi analizlərdən sonra biz xəstəyə deyirik, şəkərin var ya yoxdur. Bəlkə axşam qidası nəsə olubdur, bir orada bir həmin də burada anamnez çox önəmlidir. Baxın. Çox önəmlidir. Biz sizə əgər bu şəraiti yaratdıqsa ki, canlı bağlantıya qoşula bilirsiniz. Yəni sizin üzdə heç kim sizi görmür, həm də burada ayıb bir şey yoxdur mənə gəlir. Əgər sağlamlığınızın qayğısını çəkmək istəyirsinizsə və əlbəttə ki, dəyərli həkiminizə sualınız varsa, açıq şəkildə özünüz zəng edib özünüz sualı verməlisiniz. Çünki bəlkə qarşı tərəfdən sizə bir sual olacaq. Davamını bilmirik və yanlış bir cavab verə bilərik sizə. Odur ki, diqqətli olun. Bugün şəkərli diabet və onun ağırlaşmalarından danışırıq. Əlaqə nömrəmizi bir daha təkrarlamaq istəyirəm. 404 11 79 və Aytən xanım bizimlə olacaq bu veriliş boyu. Nəzərinizə çatdırım ki, şəkərli diabetdən əziyyət çəkənlər sizin üçün xüsusi bir jest olundu. May ayının 15-nə qədər siz artıq konsultasiya üçün pul ödəməyəcəksiniz. Belə, bunu söylədim və ümumiyyətlə şəkərli diabetin ağırlaşması dedikdə nələr nəzərdə tutulmalıdır? Xəcə xanım, yəqin eşidərsiniz belə bir şey. Şəkərli diabet gözümü gözə vurdu. Doğrudur, eşitmişəm əlbəttə. Böyrəyə vurdu, böyrəyi, ayağıma amputasiya olundu. Xoraların açılmasına qədər ürəyə ziyanı var. Gəlin, baxaq, demək bir şəkərli diabet bütün orqan və sistemlərə, bütün, yəni konkret bir ad çəkmədim, bütün orqan və sistemlərə zədə verə biləcək bir səviyyədədir. Sadəcə, içində ən həssası olan təbii ki, gözümüzdür. Çünki niyə? Şəkərdə belə bir xüsusiyyət var. Harada xırda damarlar var, ona tutar. Xırda damarlar da gözümüzdür, böyrəyimizdir, aşağı ətrafda, məsələn, ürəkdir, belə deyək də, beynəm ürəyə gedən damarlar böyük olar. Amma şəkərin müəyyən bir xüsusiyyəti var ki, xırda damarlara daha çox. Amma o demək deyil ki, şəkərli diabet infarkta vurar, insulta da gətirib çıxarda bilər. Yəni, bütün bu ağırlaşmalar var. Çox maraqlıdır ki, bugünə qədər biz artıq 3 ildir ki, canlı bağlantı qururuq izləyicilərimizlə və hər gələn həkimin özünün fərdi bir yanaşması var. Hər zaman söyləyirdilər ki, şəkər bir xəstəlik deyil, bir həyat tərzidir. Bəli. Amma bu qədər ağırlaşmaları olanı mənə gəlir ki, tam da ciddi bir xəstəlikdir. Bununla zarafat etmək olmaz. Xəcə xanım, o həyat tərzinə mən dediyim kimi, o mən də elə oxuyurdum, amma getdim, gəldim, yəni dünya səviyyəsinə çıxmaq və şəkərli diabetin ağırlaşmalarını öyrənən, yəni buna görə bir belə deyək, öyrənən bir insan kimi mən şəkərli diabeti həyat tərzi qəbul eləmirəm. Doğrudur. Bu yəni mənim sözümdür və bundan sonra da çalışacağım o həyat tərzinə bir xətt çəkək. Nəyə görə? Necə o həyat tərzi ola bilər ki, bir halda ki, bu xəstəlik gözə vurar, böyrəyə vurar. Məsələn, bir şəkillərdir, indi də baxmaq da istərdim. Yəni, ayağa vurar. Yəni, belə bir ağırlaşma gətirən bir xəstəlik həyat tərzi ola bilərmi? Əlbəttə ki, düşünürəm, yox. Ola bilməz. Mən həmişə xəstəyə deyirəm ki, mən biraz deməyim kəskin görsənməsin. O ruslar demiş ki, deyir, kim xəbərdardır, o artıq silahlanıbdır. Xəbərdar insan silahlanıbdır. İndi ona görə biz hər bir şeyi öncədən, məsələn, nəyir xəstə gəlir? Bizim ildə 2 dəfə check-up-larımız var, müayinəmiz. Bütün türlü xəstə istər rayonlardan olsun, yəni bunu mənə illərlə etdiyim bir belə deyə, prosedurdur. Müayinədən keçirik, məsələn, nəticə alınır, ta ki, göz belə, böyrəkdə hansısa bir dəyişkənlik gördük. O dəyişikliyi görəndən sonra ilkini görürük. Biz təbii ki, düzdürmü, ilkin orta ağıra çatmamış. O səviyyədə biz, keçən dəfə dedim, bir ovçu rolu daşıyırıq. Bir həkim kimi dayanmışıq. Ağırlaşma görən kimi ona istiqamətlənəcəyin. Yəni, göz ilkin, amma yadda saxlayaq, ilkin. Hansı xəstədə ağırlaşma olar? O xəstə ki, vaxtdaşırı həkim müayinəsinə getməz, müalicələr eləməz, o xəstədə ağırlaşma olacaqdır. Görək Fatimə xanımın şikayəti nədir? Buyurun, biz sizi eşidirik, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Salamlayıram hər ikinizi. Biz də sizi salamlayırıq. Mənim sualım həkimə idi. Mənim şəkərim yüksəkdir. 3 aydır müəyyən yerlərdə çox müalicələr almışam. Buna baxmayaraq düzdür, biraz yüngülləşmə olubdur. Amma sol ayağımda çox ağrılar var. Həkim məsləhət bildi, damar corabı da geyinim. O biraz da şəkərdən deyir, genişlənmə olub. İndi yoxlatdırmısınız ümumiyyətlə damarlarınızı? Necə?
Yoxlatdırmısınız, Doppler müayinəsi eləmişsiniz? Yoxlatdırmışam, elətdirmişəm. Doppler müayinəsi də elətdirmişəm. Dedilər ki, məndə tromta çoxdur bu şəkərlə əlaqəli. Həm də elə bilindi bu şəkərim çox yüksələndən. Görürsünüz, biraz da danışanda təngi nəfəslik olur. Ürəyimin deyir, arxa hissəsində biraz maye də yığılıb. Onu da malicə alıram, amma düzdür, yenə deyirəm, sağ olsunlar. Yüngülləşmə var, amma keçmir, çox nərahatım. Xahiş eləyərdim, məsləhət verərsiniz. Ya neynəyim, gəlin, belə də bir şey. Aha, çox təşəkkür edirik. Sıxmayın ürəyinizi, hər şeyin çarəsi var. Buyurun. Fatıma xanım, sualınıza görə çox sağ olun. Baxın, hər gün, yəni say etibarilə demirəm xəstələrin sayı, şəkərli diabet xəstəsi gəlir. Onların 100% demərəm, təzə başlayanlarda bu olmur, 98%-ində hansı şikayətlər olar? Yəni, əgər izləyirlərsə məni, ayağımda keyimə, daban nahiyəsində yanğı, üyüşür. Bəzən belə bir üyüşmə deyir, sızıl deyər. Bəziləri deyər, ayağım ağırdır, belə deyək, ağırdır, soyuq olur. İki corab, onların dili nə desək, iki corab qeydirəm. Bu dediyiniz əlamətlər şəkərli diabetin damar və sinirə vurduğu ağırlaşmadır. Diabetik neyropatiya və diabetik angiopatiya deyildiyimiz bir haldır. Şəkər artıq sinirlərdədir. Belə deyək, damarlardadır. Onu biz malca keçirik. Amma bir günlük, deyim, bir dərman sürtülsün, keçib gedəcək, yalan olar. Onu biz kurslarla malca keçirik. Bunu elədik, keçirik başqa bir hala. Məsələn, bir 100% olur hərdən ki, nəticə almaq müəyyən qrup xəstə olur ki, çox çətin olur. Amma əksərində təbii ki, gözəl nəticələrimiz olur. O da bir kompleks şəkildə. Yəni, bunu keçirik, onu keçirik. Yəni, hərdən mən, Xəcə xan, belə bir deyirəm ki, deyirəm ki, cərrah olardım, bir belə daşı götürərdim. Yəni, bir üzümüzdə olardıq. Şəkər xəstəliyini hərdən mən o çörəyi dizimin üstündə bir xəstəlik var, odur. Balinsada yatar, şəkər 400-dən gəlmiş xəstədir. Salırıq və sabah evə gedəcək. 140-a düşübdür, 130-a. Yəni, normal evə gediləsi bir şəkərdir. Bəs sabah yazıram, deyirəm, bəs nə oldu yazaq? Deyir, bəs, məsələn, kiminsə bir xəstəmizin şəkəri qalxıb. Bəs niyə qalxıb? Hansı ərəfəyi? Novruz bayramı ərəfəsi. Bir qəşəncə qoğalından, şəkər. Doğru, məncə yəni, ilk növbədə o insan artıq baxım, özü dərk etməlidir. Həm özü, həm də ki, məsələn, birinci tip şəkərli diabet var uşaqlarda. Onlarda şəkərin qalxması, mən hərdən deyirəm, çeməklik də döyür. Ləbil gedir, məsələn, 100, birdən 300-ə də qalxa bilər. Birinci tip bilir necədir. Yəni, onu da tənzimləmək çox çətindir, həddən artıq. Bəzən heç mümkün də olmur. Yəni, biz elə deyir ki, hər bir şeyi tənzimləyirik. Bir şəkər hərdən olur ki, bir xəstə gəlir, məsələn, o qədər adda çəkməm, tanımış da olur içində. Yəni, kifayət qədər maddi vəsaiti olub, dünyanın hər bir yerinə gedə biləcək bir xəstədir. Deyir, əşi, orada getdim, xeyri olmadı, getdim harasa, adını çəkməm harasa, bəs şəkərim qalxdı, nə isə belə bir uzun-uzadı bir söhbət olmuşdu. Mən sizə bir danışdım, bir maraqlı bir əhvalatdır. Yəni, təkcə bir xəstəmiz var, demək ki, öyrənir ki, bu maddi imkanı gözəl olan bir insandır. Yəni, heç bir problem yoxdur. Buna deyirlər ki, Tibetdə, Tibet. Aha. Bəs şəkərin əlacı var, nə isə bir elə, o da zəng vurur, onun da şəkəri elə bir yüksəkdə olmayan bir xəstədir. Hansısa 130, valla 140-a qalxsa, bəlkən bir axşamı 100-lərə zəng vurur ki, mənim şəkərim belə özünə baxan insandır. Deyir, sonunda doktor, gedirəm artıq, sağ olun, mən də ona bir-iki dənə dərman yazmışam, nə isə. Deyir, hə, halallıq eləyin, gedirəm, daha şəkərsiz qayıdacaq. İnşallah. Deyirəm ki, tək o, yox, mən bilirəm. Həqiqətən Tibetə gedirmiş. Gedir, həqiqətən gedir, yəni təbii, yox, gedən elə bir insandır ki, gedib çıxa biləcəkdir. Yəni, Xəcə xan, mən belə deyək, Tibetdən başqa hər yerdə olmuşam, Amerika olsun, istər Avropa olsun, orada nə var? Biz bildiyimiz, oradan bəhrələnirdiniz, götürdüyümüz çox şeylər var. Dedim ki, nəsə, müəllim. Belə edirik. Gedirsiniz, hara istəyirsiniz, təki olsun, belə sevinərəm. Amma dəhti mən yazdığımı dayandırmırsınız. Nə deyirlər, eləyirsiniz, amma mən yazmışam sizə, bax, səhər budur, axşam budur. Onu dayandırmamaq şərti ilə gedirsiniz. Gedərsiniz. Deyir, hə, narahat olmayın. Amma hiss elədim ki, o dayanacaqdır, o Tibetə gedir, bir ümid nə isə belə bir haldan. Görürəm ki, zəng gəlir, təbii növrə görsənilmir orada. Bəs buranı mən belə eləyəcəm, bu Tibeti mən belə eləyəcəm, nə isə belə ən azı buranı dağıdacam, nə eləyəcəm, bir sözlərlə
şəkərim qalxıb 300-ə, dedilər dərmanı dayan. Nəysə, yəni demək istəyirəm ki, bu cür o xurafat dediyimiz cahillik olmasın. Şəkər bitki ilə gedərmi? Hərdən xəstələr gəlir ki, mən bitki ilə... Bitki ilə təsir edə... Şəkərin səviyyələri var da, təzə başlayıbdır yüngülvarı. Mən özüm də deyirəm, pəhrizdə salıram, heç bitki də yazmıram. Deyirəm, pəhrizdə bir iki dənə çayla şəkər düşər. Amma şəkər ümumiyyətlə dünyada yox eləyim, bitki ilə sağaldım, aldanılmasın. Hərdən reklamlar gedir ki, mən bunu çayla, nə isə... Yəni, mən həm xəstəyə bir həkim kimi, səmimi deyirəm, bir, həm öz millətimiz kimi, bir həkim kimi yox. Birinci növbədə killi miqdardan və sait xərcləyirlər, maddi. Gəlin, bu, bütün bunlar haqqında Buyurun. Qısa reklam fasiləsindən sonra daha geniş danışaq. Həqiqətən söhbətiniz çox maraqlıdır. Suallarınız varsa bizə ünvanlaya bilərsiniz. Hələlik isə reklamlar. Endokrinolog Aytən Babaxanova sağlam yaşamağın qonağı olacaq. Diqqətli olun ki, mövzumuzu qaçırmayasınız. Şəkərli diabetdən əziyyət çəkən xəstələr. Mövzumuzu sizə həsr etmişik. Şəkərli diabet və onun profilaktikası. Beləliklə, canlı bağlantımız da olacaq. Odur ki, zənglərinizi gözləyirik. Şəkərli diabetin və onun ağırlaşmalarından əziyyət çəkirsinizsə, bizim proqramımızı qaçırmayın. Suallarınız varsa 404-1179-da əlaqə nömrəmiz. Zənglərinizi gözləyirik. Belə, bu məqamda təşəkkürlərim olacaq Grant Hospital və orada çalışan bütün tibbi personallar. Çünki təşkilatı dəstəyimiz onlardan alırıq. Burada tibbin bütün xidmətləri yüksək səviyyədə sizin üçün təşkil olunur, dəyərli izləyicilər. Və daha ətraflı, geniş məlumatı əldə etmək üçün xüsusi qaynar xəttləri mövcuddur. 11-17-yə zəng edərkən bu məlumatları əldə edə bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, ürəyinizin şikayətləriniz varsa ürəklə bağlı və ümumiyyətlə, ümumi check-up etdirmək istəyirsinizsə, ürəyimizin dostu Rasim Məhərrəmovun da check-up kampaniyası davam edir bu həftə sonuna qədər. Məhz 50%-lıq endirimlə. Belə, gəlin digər check-uplarla tanış olaq, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Xəbər verdiyimiz kimi, Grand Hospitalda tez-tez müxtəlif endirimli check-up paketləri keçirilir. Bu dəfə isə check-up paketləri endirimli qiymətlərlə may ayının 13-nə qədər sizin xidmətinizdədir. Uroginekoloji və proktoloji check-up paketi. Paketə daxildir ümumi cərrahın müayinəsi, ultrasəs müayinəsi, anaskopla müayinə, toplam 90 AZN. Endirimli qiymətlə isə artıq 28 AZN. Biz qaldığımız yerdən davam edək və əlbəttə ki, şəkərli diabet və onun ağırlaşmaları da bugün əsas başlayacaq mövzumuz. Bu problemdən əziyyət çəkənlər may ayının 15-nə qədər Aytən xanımın qəbuluna ödənişsiz gəlib yazıla bilər. Belə, biz davam edək. Ağırlaşmalardan danışırdıq. Hər halda bu problemlə mübarizə aparmağa dəyər, deyilmi? Mütləq. Tamamilə sağalma şansı varmı? Mərhələsindən yəqin ki, asılıdır. Əfsus, tamamilə sağalma şansı desəm, yalan olur. Əfsus, yəni... Hətta birinci, ikinci tip yəni, olsa belə. Yəni, belə deyək də, biz kadr arxası da bir söhbət elədik, yəqin bir izləyicilər üçün də maraqlı olar. Məsələn, dediyim kimi, iki tip, bəzən belə bir hal olur. Birinci tip dediyim kimi, beta hüceyrə zədələnibdir, artıq insulin yoxdur. Bu, aiddir uşaqlara. İkinci tip bədəndə insulin olur, sadəcə çəkə artıqdır, düzgün hərəkətdə deyir, onu mənimsənilə bilmir. Bu, ikinci tipə aid olur. Bəzən olur ki, çəkə düşür, bax, belə bir hal ola bilər, artıq çəkidir, çəkə uyğun, insulin bədəndə kömək eləmir, başlayır şəkər yüksəlməyə. Çəkə azalanda başlayır şəkərlər öz-özünə düşməyə. Məsələn, xəstə deyir, axı, valla köküdüm, şəkərim belə çıxırdı, indi aşağı çıxır. Sadəcə insulinə kömək elədi siz. Amma o demək deyir ki, o yaxa çıxdı. Yəni, biz... Amma hər halda tənzimləmə mümkündür. Mütləq tənzimləyirik, əlbəttə. Yəni, ən ağır 130-120-dən tutmuş, 400-500-ə qədər biz təbii ki, şəkəri salmalıyıq. Yəni, hamı istənilən halda tənzimləyir. Tənzimləmək söhbəti yoxdur. Sadəcə onu yoxa çıxartdırmaq desəm ki, məsələn, yoxa çıxar, tamamilə bir yalan olardı. Yəni, bunu
dünyada elə bir şey yoxdur. Dediyim kimi, hərdən olur, biz kadr arxası danışdıq. Doğrudur. Dedim, Xədicə xanım, olub ki, ədəbiyyatlarda da var, bir möcüzələrdə də var, efirlərdə də deyilir ki, onkoloji xəstə sağala bilər. Möcüzəvi şəkildə doğrudur, möcüzəvi şəkildə, bəli. Şansı var. Onkoloji nədir? Yad bir hüceyrədir bədəndə əmələ gəlibdir. O yad hüceyrə nə vaxt əmələ gələr? Faktorlar çoxdur, məsələn, onkologiyada, amma orada bir də var ki, stresdir, nə bilim, radiasiya, bir stres birinci immun sistem düşür aşağı. Məsələn, olub ki, həyatdakı çox bir, belə deyək, həyatını düzənləməklə, gözəl bir aurasını təmizləmək mi deyim, bir stresdən olub müəyyən insanlar bəlkə ki, bəlkə də iradədə iradədir, çox güclüdür, bir möcüzəli şəklində olub elə bir hallar ki, məsələn, bu qayıdıb. Amma şəkərin geri qayıtması halı nə ədəbiyyatda var, nə də möcüzədə. Amma belə bir hal olur ki, bəzən xəstə bir yanaşı bir xəstəliklə, məsələn, Allah eləməsin, infarkt, insult, yanaşı bir xəstəliklə gəlib xəstəxanaya, onun şəkəri çıxıb yüksək, o nə adlanır? O adlanır reaktiv hiperqlikemiya, yəni şəkər deyil. Sadəcə xəstəliyə uyğun stresdir axı, şəkər nə vaxt qalxır? Stres olan kimi, bəzən deyirlər, yeməkdən çox qalxır, stresdən mən deyirəm, birinci sinirdən. Çünki stres vaxtı xüsusi bir hormon var, biz ona deyirik, glukokortikoiddən. O ifraz olundu, o ifraz olandı, o bizim şəkərimizi qalxır. Bir infarktla gəlib xəstə, bir stresdir, orqanizmə bir, belə deyək də, vurğudur, zədədir, gəlibdir və o stresə uyğun bədəndə şəkər qalxır. Olur ki, xəstə yüksək şəkərlə, sonra şəkər özü öz xodu ilə düşür. Mən diaqnoz yazırdım, yazmırdım şəkərli diabet, yazırdım reaktiv hiperqlikemiya. Sonra baxırıq ki, həqiqi şəkərdir ya yox. Çox maraqlıdır ki, deməli, burada təkcə söhbət əlbəttə ki, şəkərli diabet xəstələrindən gedir, qidalarına diqqət yetirməlidirlər, ondan sonra hərəkətlərini diqqət yetirməlidirlər, yəni idmanla məşğul olmalıdır, tam sağlam həyat tərzi sürməlidirlər. Amma stressiz də mümkün deyil. Aytan xanım, yəni həyatımızın hər bir anında, hər bir dəqiqəsində biz təəssüflər ki, stresslə üzləşirik. Stressiz mümkün deyil. Hansını yəni müalicə edək? Yox, stress yəni hərdən biz hərdən belə deyək də, bəzən həyatda stress də lazımdır. İsmayıllıdan Elnarə xanım bizə zəng edib. Hər vaxtınız xeyir olsun. Hər ikinizi salamlayıram. Biz də sizi salamlayırıq. Necəsiniz? Keyfiniz necədir? Sağ ol, çox sağ ol. Siz necəsiniz? Yaxşı olun. Sizi eşitdik, lap yaxşı olduq. Buyurun. Doktora bir sualım. Buyurun. Doktor, mən 2 ildir ki, doktor əsirəm. Amma deyirlər ki, şəkərsən, şəkər. 2 dəfə gedib yoxlatmışam doktor. İkisində də deyib ki, şəkərin aşağıdır. 4,5-di şəkərin. Bəli. Aha, indi doktor şeylə, nədir, yoxladıram, amma əsirəm, doktor, haradasa saat 12 olanda elə əsirəm ki. Necə əsirsiniz, yəni titriyirsiniz, üşüyürsünüz, əsirsiniz? Xeyr, düşünmürəm, doktor, prosta başımdan əyağıma qədər əsirəm. Əsmə olur, bax, həmin əsmə mami, bir dənə bir sual, əsmə nə yanaşı? Tərləmə olur, soyuq tər bir basır, bax, belə bir şey deyək. Bəli, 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 doktor, hərdən olur. Soyuq tər olur, əsir, bir qorxu, həyəcan və belə deyək ki. Ay, sağ ol, bəli, doktor, bax eləmsinə. Sonra deyirəm, bəlkə yeməyim geçişir. Yemək yiyən kimi düzəlirsiniz. Yemək yiyəndə, doktor, daha da pis oluram. Daha da halım pis olur, elə pis oluram ki. Aha. Sonra uzanıram, haradasa 1-2 saatdan sonra özümə gəlirəm. İndi bir də bir sual verim. Demək, əsmə, soyuq tər başa düşdüm, qorxu, həyəcan, təşviş olur. Həmin dəqiqə şəkəri ölçəndə neçə oldu? Həmin Xeyr, doktor, həmin dəqiqə ölçməyə, mən həkimə gedirəm, həkim ölçür. Ona mən sizdən bir xahiş edərdim və nömrəm də var. Yəni ki, laf sonra da yəni, mümkün olsa bir xəstə özü də yaxınlaşardı. O həmin əsən momentdə bir şəkərinizi mənə ölçərsiz. Ölçüb demək. İndi mən sualını cavablandıracağam o xanım aydındır. Yəni çox sağ olun sualınıza görə. Təşəkkür edirəm zənginizə görə. İndi menopauzadan sonrakı dövr kim sanki yoxsa onunla əlaqəsi deyil. Deməzdim. Menopauzada bir qədər başqa fərqli simptomlar olur. Mən bir xanımdan nə istərdim? İstərdim ki, o həmin o deyir əsir, soyuq tər basır və bir onun həmin vaxt şəkərini ölçmək. İndi xüsusi aparatlar satılır. Var, var, yəni onu ev şəraitində yəni, də eləyə onu ölçüb, onun ölçüsündən asılı olaraq, hansı şəkər səviyyəsi ölçüsündən asılı olaraq mən ona fikir söyləyə bilərəm. Nədir? Problem nədədir burada? Yəni, bir o müayinəni istərdim. Çünki hərdən deyirəm ki, mənə bu müayinə lazımdır. Xəstə deyir ki, əşi, doktor, baxın da. Yəni, mən deyirəm ki, təsəvvür eləyin,
insan şəkli çəkirik. Mənə əl, ayaq verilibdir, başdan gövdə isə yoxdur. Mən insanı necə çəkə bilərəm? Əlbəttə. İndi verilən məlumat mənim üçün odur. Yetərli deyil. Yetərli deyil. Doğrudur. Amma ki, bəzi olur, şəkər də olur, şəkər düşmələrə elə bir hallar. Bəzən belə bir sinir sistemi ilə bağlı, belə deyil, adrenerji reaksiya, bəzi sinir xəstələrində belə hallar olur. Yəni, şəkərini ölçərik və sonra Hər halda Grant Hospitalda çalışır Aytən xanım. Həftənin neçə günü? 6 günü çalışır. 6 günü çalışır. İmkan tapın. Mütləq, yəni, çünki bu sizin səhhətinizdir. Gəlib bir baş çəkin, çünki həqiqətən də onun qəbuluna düşmək edər. Mən bir daha onu sizə təqdim etmək istəyirəm. Tibb üzrə fəlsəfə doktorudur. Harvard Universitetində təkmilləşmə dərəcəsi almış ali dərəcəli həkim endokrinoloqdır və xüsusi şəkərli diabet xəstəliyindən əziyyət çəkənlərə isə endirim var. Həftənin son, daha doğrusu may ayının 15-nə qədər sizin üçün konsultasiya ödənişsizdir. Biz bugün şəkərli diabet və onun ağırlaşmalarından danışırıq. Özümüzü necə qoruyaq? Özümüzü necə qoruyaq? İlk sözüm odur ki, Mən belə deyək, türk qardaşlarımızın belə deyək, abi ablalarımızın bir söz var. Mən onu özümə götürmüşəm. Hərdən həyatda boş ver deyilən kəlmə boş-boşuna deyilmir. Boş ver, boş ver. Onu da bacarmaq lazımdır. Birinci oradan başlamaq lazımdır boş verməkdən. Yəni məsələn olur ki, belə bir söz var. Deyir ki, öfkə ilə qalxan ziyanla düşər. Hər şey ürəyinə salmaq. Məsələn, müəyyən belə bir düşünürəm, bütün insanlarda xüsusiyyət var. Məsələn, bir telefonu yaxına zəng vururuq. Gec cavab verir, telefonunu başlayırıq, yəni bir sinir sistemi keçirməyə. Niyə cavab vermədi? Niyə? Biz düşünmürük ki, bəlkə həmin vaxtda bir problem var. Bəlkə həmin vaxtda, yəni biz həmişə biz özümüzə uyğun belə nəsə axtarırıq da. Xasiyyətdən irəli gəlir. Xasiyyətdən irəli gəlir, amma Axı, bizim bu öfkəmiz, bizim bu əsəbimiz bizim özümüzə qayıdacaqdır. Çox razıyam. Düzdürmü? Yəni, ona qayıtmır da. Doğru. Yəni, elə bir halda bir gözəl bir o psixologlar da deyir, mən onu özümə də götürmüşəm, sayıram 1, 2, 3, 4 və görürsünüz ki, əsəbləşirsiniz, belə çıxırsınız, gedirsiniz. Yəni, sakit çıxırsınız, biraz gəzirsiniz və inandırım 10 dəqiqə gəzintidən sonra həmin sinir olmur. Doğrudur. Düzdürmü? Bu kimi hisslər adətən çox məsuliyyətli, yəni hər şeyə çox ciddi yanaşan insanlar da olur. Çox həssas var insanlar, doğrudur. Əlbəttə həssas insanlar. O qədər doğru vurğuladınız ki, bəzən, misal üçün, son 3 ildən 3 il var ki, müəyyən şeylərə siz demişkən, çalışıram daha rahat, belə deyək, yanaşım, amma söhbət aləmizdən, yaxınlarımızdan, əzizlərimizdən gedirsə və hətta qeyri-ixtiyari olaraq yolda, tutaq ki, yürüyürkən kimisə halı pisləşir, yerə yıxılır və yaxud da ki, kimisə vəziyyəti pis olur. Bu halda, yəni, rahat da çıxıb getmək, onu o qədər də ürəyinə yaxın salmamaq, onu düşünməmək bu mümkün olmur mənə elə gəlir. Xacı xanım, yəni, mən bir, belə deyək də, həkiməm və mən kifayət qədər xəstə ilə işləyirəm və şəkərli diabet xəstələri, bütün xəstələr içərisində ən ağırısı, nə mənada? Sinir sistemi baxımından həssas, Növbə gözləmək məsələsi, mən birinci olum, yəni belə bir hallar var. Siz təsəvvür edin, yəni mən də bir emosional insanam və mən də elə bir sakit insanlar qrupuna daxil deyirəm. Təsəvvür edin, o hər bir kəsdən mən bir, belə deyək deyə, söz deyim. Ona mən düşünürəm ki, o bir patient gözünü, yəni yox, yəni bir hərdən bir öfkəmiz olanda o həmin insanı belə bir psixologiyada bir, belə deyək deyə, belə bir şey var. O insana biz əsəbləşirik. Siz onu bir həmin insan cildində yox, sizin, məsələn, xoşladığınız bir heyvan növü var, xoşladığınız bir ona bir insan kimi yox, bir balaca bir uşaq kimi, belə deyək də, nəzərinizdə, belə deyək, in your mind, ingilislər demişkən, yəni ağzınızda canlandırırsınız ki, bir o belə deyək də, yəni bir körpədir. Və O, əgər acı dillidirsə, o, əgər qışqırırsa, bəlkə onun içində narahat eləyən insan nə vaxt acı dil olur? Hansı insanlar mehribandılar, hansı şirindir, çünki hansı ki, həyatında, belə deyək də, yəni, olur hər dən elə bir insan. Düzdürmü? Malizə xanım bizi telefon xəttində gözləyir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Salamlayıram hanımızı, həkim sizə salamlayıram, Aytən xanımı. Salam. Mən diabetin şəkər xəstəsiyəm, şəkərim çoxdur. 600, 7 olur, 6 olur. Əyəklərimdə ağrı var, üşmə var, ürəyimə stent qoyulur. Dinəmlə döşümdən aparasiya olmuşam.
belə çox olam, halsız olam, pis olam. Bəli, bəli. Mənim bir sizə cavabım var ki, sizi təcili gözləyirəm. Gəlin yaxınlaşın. H6 şəkər olar mı? Yəni bəli, ha, mütləq onu bir xanım onsuz da yəni ümumiyyətlə müalicə olursunuz siz. Mən sizi gözləmək yox, istəyirəm. Yox, kimdə olmuram. Rəhmət şey olandan ondan bəri. Yəni 6 şəkər olmaz xanım. Yəni təsəvvür eləyin, siz stentə getmirsiniz, düzdürmü? Valla, bax, bax, o da çox üzürlü. Siz, bax, maddi vəsaitdir, düzdürmü? Hər bir prosedur pul ödəmişsiniz, getmişsiniz və təsəvvür eləyin, şəkərlər 600-də. Yenə də siz Allah eləməsin, əvvəlki hala qayıtmaq istəyirsinizmi? Bəs niyə özünüzə qarşı belə diqqətsizsiniz, anam? Yəni, çətindirmi bir, ən azı, bir yaxınlaşın, bir baxaq, şəkər... Siz deyirsiniz ki, mən müalicə olunmuram, elə olmaz. Birinci səbəb özünüzdədir. Valla, nəsə orada axtarın. Nömrələri də ekranda görürsünüz və əlaxsus da may ayının 15-nə qədər şəkərli diabetdən əziyyət çəkənlərə qəbul ödənişsizdir. Mütləq yaxınlaşın. Çünki həqiqətən yəni, olmaz, çox böyükdür. Olmaz, çox təbii ki, olmaz. 600 şəkər ağırlaşma demirəm, komatoz hala sala biləcək bir şəkərdir. Tam hala şəkərli diabetinin ağırlaşmalarından danışmışkən, Aytən xanım özü ilə bərabər müəyyən slaytları gətirib. Bəli, bəli. Mənim əsəblərim yerində deyil, mən onlara baxmayacağım, sizinlə danışa-danışa. Təsəvvürəm, hələ ən ağırları göstərməmişəm. Məsələn, olur xəyatma, bu məsələn bir-bir mən deyim, deyəcəm sizə zəhmət olmasa. Yəni, burada... İstisə dayan, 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 dayan. Hə, onlar bir... Yəni, bir şəkil üzərində şəkil... Mən özüm deyəcəm, yəni... Slaytlara qaydaq mı qar mənim zəhmət olmasa? İlk öncədən. Baxın, proses yəni hərdən olur ki, bunlar hamısı real həyatdan çəkilmiş yəni, xəstələrdir. Onu böyük ekrana verək, da, zəhmət olmasa ki, izləyicilərimizi görə bilsin. Kompüter qrafikası götürməmişəm. Hamısı real, hələ mən təsəvvür eləyin, ən yüngülləri çəkib. Bundan da ağırlar olur. Bax, belə bir xəstə idi, gəlibdir. Baxın, ayağını görürsünüz, qaraltıdır. Deyir, özü də bir, belə deyək də, ustadır. Deyir, yox, ailəni saxlayıram, çörəyimi eləməliyim. Boş. Baxın, yəni bir sarğıya baxaq, görək. Belə qoyur, yəni həkimə müraciət eləmir və heç müraciət eləmək istəmir ki, birinci ailəmdir, uşağımdır. O başa düşmür ki, yəni birinci barmaqla başlar. Biri var ki, biz prosesi müəyyən bir mərhələyə qədər dayandıraq, sözümüzü gətirib çıxardırım. Həmin xəstə yenə də qulaq asmada artıq proses yuxarıdaydı, keçmişdi. Öz günahında, yəni həkimə qulaq asmaq lazımdır. Zəhmət olmuşsa, o bir şey slaydı. Burada adi, yəni belə deyək də, hər bir qızartıya da bir qangren kimi baxmaq olmaz. Sadəcə ətqabı sıxıbdı, onu da bir göstərmək istədim. Amma hər bir balaca qızartı, sıyrıntı Allah eləməsin qangrena gətirə biləcək bir fəsaddır. Ona görə hər bir qızartıya baxılmalıdır. Sonrakı slayda zəhmət olmasa, adi bir göbələk. Məsələn, bu xəstə o qədər diqqətli, sərgəli xəstədir ki, dedi ki, bəs məndə qangrenadır. Deyirəm, mən qangrenə göstər, görüm, haradadır. Deyir, baxın baş barmağını, bu adi bir göbələkdir. Adi deyəndə elə də adidir. Yəni, sadəcə diqqətli olmaq lazımdır, məsələn. Sonra bir başqa bir slaydımız nə var? Aha, düzgün işlənməyib, xəstədə bir problem yaranıb, sıyrıntı. Adi bir yara sağalmır, təsəvvür eləyin. Düzgün vaxtı-vaxtında sağalsa, yəni proses geriyə qayıdar. Sonrakı slayda zəhmət olmasa, yəni bu işlənilir, indi yavaş-yavaş, yəni şükür Allaha nəticələrimiz var. Sonrakı slaydı, məsələn, sonra nə var? Yəni, kifayətdir. Və eyni zamanda bu kimi xoraları olan pasientlərimizi də qorxutmaq istəməliyik. Çünki bu halda belə yenə də şans var. Hərdən mən deyirəm, qorxudaq. Biz siz niyə? Dediyim kimi bir sözdür. Amma şəkərdə deyirsiniz ki, qorxu da olmalı. Yox, yox, o mənədə yox. Qorxu nə mənədə? Kim xəbərdardır, o silahlandı. Mən istəyirəm, ciddiyə alsınlar. Çünki yadımda da radioloqlarınızın biri proqramımızda olduğu halda bu kimi vəziyyətlərdən bərabər əlbəttə ki, iş birliyinin müqavilində çox böyük xoraları da belə sağaltma şansları var. Ona görə dəyərli izləyicilər, bundan zarafat etmək olmaz, bu sizin sağlamlığınızdır. Düşünürəm ki, bu kimi vəziyyətdə ən böyük şans yaxşı həkimi tapmaqdır. Onu da biz sizə təklif eləyirik. Düşünürəm ki, heç də peşman olmayacaqsınız. Mən bir daha Aytən xanımı sizə təqdim etmək istəyirəm. Tibb üzrə fəlsəfə doktoru Harvard Universitetində təkmilləşdirmə dərəcəsi almış, ali dərəcəli həkim endokrinoloqdur və həftənin 6 gününü Grand Hospitalda çalışır. Şəkərli diabet xəstələrinə isə may ayının 15-nə qədər konsultasiya ödənişsizdir, dəyərli izləyicilərimiz. Bircə bunu söyləyə bilərəm ki,
Çox şadam ki, bu proqramın artıq aparıcısıyam. Çünki o qədər yaxşı, savadlı, peşəkar həkimləri tanınmışam və həm öz verişimiz sayəsində yüzlərlə insanlara şəfanı, belə deyək də, tapması üçün yardımcı olmuşuq və eyni zamanda Instagram səhifəmə, Facebook-a yazılan təşəkkürlər də o bizi bilsiz nə qədər fərəhləndirir, o qədər sevinirik ki, yəni heç olmayan boşu-boşuna işləmir, gəlib, boşuna yaşamırıq bu həyatda. Və sizin özünüzə də təşəkkürümü bildirirəm ki, çox sağ olun ki, gəldiniz. Biz bugün şəkərli, diabet və bu xəstəliyin ağırlaşmalarından danışdıq. Bir dəqiqə civarında zamanınız qaldı. Nə deyərdiniz bugünlük? Belə deyək də, deyəcəyim odur ki, mən ilk növbədə sizə təşəkkür eləmək istəyirəm. Bu marifləndirmə işi apardığınız üçün təşəkkür edirəm. Mənim deyəcəyim odur ki, bir dənə bir sözdən qutarmaq istəyirəm. Hərdən mənə sual verirlər ki, bəs xəstə olmasa siz nə işlə məşğul olarsınız həkimlərdə? Aha. Nə işlə məşğul olarsınız da? Bax, sizin çörəyiniz olmaz, siz yəni... mənim də bir belə bir kəlməm var. Əslinə qalsa, səmimi mən bir həkim kimi... Mən xəstəliyi istəmərəm. Xəstə olmasa mənim işim olar. Mən ömrü uzatmaqla məşğul olaram. Əlbəttə. Yəni, və arzuladığım odur ki, insanlarımız daha uzun ömürü. Mənim arzuladığım odur ki, bizim ölkə uzun ömürlər sırasına, sağlam insanlar sırasına daxil olsun. Nə gözəl. Və düşünürəm sizin, bizlərin sayəsində bu belə bir yaxın gələcəkdir. İnşallah da elə olacaq. Belə dəyərli izləyicilərimiz, bizim gözəl həkimimiz Grand Hospitalda çalışır. İndi isə sıra gəlib çatdı həftənin ərzində bizə ünvanladığınız maraqlı suallara. İndi isə suallara keçəcəm. Rahim Qasımovun 45 yaşı var. Sual bundan ibarətdir ki, böyrəkdə hidronefrozun səbəbləri, ultrasəs müayinəsinin rolu nədən ibarətdir? Qarın boşluğunun üzvlərinin özü ultrasəs müayinəsi zamanı böyrəklərin ultrasəsində hər hansı çox rastlarına gələcək patologiyalardan biri də hidronefrozdur ki, bu birincili və ikincili səbəblərdən ola bilər. Yəni, birincili səbəb doğuşdan ola bilər, yəni hər hansı bir darlığa bağlı ola bilər. İkincili bir səbəb kimi isə sidik axarları, ureter dediyimiz bölümün, yəni sidik səylə ilə böyrəkləri birləşdirən kanalların İçində daralma yarada biləcək hansısa daş hissəciklərinin tutulması və yaxud böyrəkdə baş verə biləcək iltihabı xəstəliyi nəticəsində ikincili olaraq böyrəklərdə kasa lən sistemi genişlənməsi öz əksini tapır. Bunun aşkarlanması zamanı grade 1, 2, 3, 4 dediyimiz dərəcələrə bölərək bunu aşkarlayırıq. Ən birinci evrə birinci dərəcədir ki, bu çox rast gəlinə bilən bir haldır ki, yəni hamilələrdə xüsusən birinci-ikinci dərəcə uşaqlığın baskısı ilə bağlı olur. Amma adlarını sadlayan xəstəliklər zamanı isə böyrəyin sidik süzən mexanizmli olan hissəsi parenkimada incəlmə yaradacaq qədər dördüncü dərəcəyə qədər gedir. Bunun üçün ultrasəsin dinamik müşahidəsi çox vacibdir. Lalə Cəfərovanın 28 yaşı var. Qarın boşluğunun sağ tərəfində kəskin sancılar olurdu. Xroniki appendiks olduğunu dedilər. Nə vaxt əməliyyat etdirməliyəm? Ümumiyyətlə, bir məsələni qeyd edim ki, hər sağ qalça nahiyyəsində olan ağrılara biz appendiks kimi baxmırıq. Çünki orada olan ağrıların səbəbləri çox ola bilər. Əgər biz düşünmüşüksə, orada appendiks var. Əgər ağrı eyni vaxtda tutubsa, biz buna xroniki appendisit deyə bilmirik. Artıq o ağrı var, şikayət var, kəskin appendisitdir. Yox, əgər bu ağrılar keçdirsə, zaman-zaman ataq göstərirsə, bu zaman biz ona bir xroniki appendisit kimi baxa bilərik. Bu zaman isə, belə deyək, xroniki appendisit olmaz təsdiqlənməlidir. Qan analizləri aparılmalıdır, sidik analizləri aparılmalıdır, komputer tomoqrama olunmalıdır. Və digər müayinə keçirməlidir ki, xroniki appendisit olunmağı təsdiqlənsin. Əgər təsdiqlənsə artıq bu xroniki appendisitdir. Dərman preparatlarından istifadə etməklə bunun qarşısını almaq olur. Yəni, rahatlaşdırmaq olur, sakitləşdirmək olur. Əgər yox, davamlı ataqlar varsa, bu zaman cərrahi əməliyyatın olması məsləhət görülür. Nuraynə Əliyevanın 32 yaşı var. Onurğa sütununun boyun fəqərələrində yırtıq aşkarlanıb. Belə halda masaj elətdirə bilərəmmi? Bəli, bu sual gündəlik rast olunan suallardandır bizə. Deməli, əsasən burada yanaşma individualdır. Yırtığın əsas hansı fəqərədə olmasından, fəqərənin sinir kökçüyü də nə qədər sıxılmasından əsasən və burada əlbəttə ki, olar, amma bu xəstələrə biz labil, yəni ki, yumşaq masaj eləyirik və çox
kəskin devirlerde biz onu eləmirik ki, çünki o ağrını artıra bilər, xəstəyə də bəzi fəsadlar verə bilər. Ondan əlavə olaraq onurğada əgər stenoz yoxdursa, bəli biz onu eləyə bilirik. Amma burada məqsəd o deyil ki, nəsə bu manual terapevtlər kimi nəsə orada ağır bir şey eləsinlər. Xeyr, burada məqsəd odur ki, əzələləri yumuşaldıb, beynə gedən qan devrəni yaxşılaşdırmaq, boyun əzələlərini yumuşaldıb, həmin disklərin qan devrəni yaxşılaşdırmaqdır. Belə, təşəkkürümü bildirəm həftə ərzində bizə ünvanladığınız suallarınıza görə və artıq bugün həftəmizin 5-ci günüdür, yəni yekun proqramımızdır. Yeni iş həftəsində proqramımızın qonaqları kim olacaq? Gəlin bərabər anonslarımızı izləyək. Nazlı Qurbanova və Vüsal Məmmədov sağlam yaşamağın növbəti qonaqları olacaq. Diqqətiniz bizdə olsun. Ağrılı uzun sürən menstrual sikl, menstrual sikl arası qanamaların olması, cinsi əlaqədən sonra olan qanamalar, hamilə qalmama problemləri. Qarnın aşağı nahiyəsində olan kəskin ağrılar, uşaqlıq yolundan gələn qeyri-rədi sidiki frazı, uşaqlıq yolundan gələn qeyri-rədi nəzif frazı. Hörmətli xanımlar, əgər bu simptomlar sizə də varsa, proqramımızı qaçırmayın. Və son olaraq Bioform T, əgər hər zaman formada olmaq istəyirsinizsə, mütləq bu çayları alıb dadın, çünki təbiidir, heç bir qatqısı yoxdur. Yaşlı çayı sevənlər bu çaylar sizin üçündür. Hər rəngi görə xüsusi təsirləri də fikir müxtəlifdir. Misal üçün, yaşlı çayda antioksidantı var, tənziləyicisi var, gümrahlandırıcı və susuzluq əleyhinə olan effektləri var. Buyurub içə bilərsiniz. Deyirəm, bu yaz da gəldi, xəstəlik məndən heç cür əl çəkmədi ki, çəkmədi. İnşallah ki, bu həftə sonları mən də dinlənərəm. Özünüzə yaxşı baxın, yediyinizə, içdiyinizə diqqət yetirin və əlbəttə ki, bizi həftə içi 5 gün ərzində izləməyi də unutmayın. Sonda Lecid Şarma təşəkkürlərim olacaq, estetik gözəlliyinə təşəkkürlər. Aytən xanım, sizə çox sağ olun ki, gəldi, sizin özünüzə can sağlığı arzulayıram. Qarşılıqlıdır, çox sağ olun. Və belə, yekunlaşdırıq, yaradıcı heyətimə çox-çox təşəkkürlər. Sağ olun ki, siz varsınız. Belə, hələlik.